Bakıda istirahət parklarında idmanla məşğul olan qadınlara yaxınlaşaraq onlardan parkda idman etməmələrini və geyimlərinə fikir vermələrini tələb edən şəxslə bağlı məlumat yayılıb. O öz fikrini parkda uşaqların olması ilə əlaqələndirib. Əldə etdiyimiz fotodan görünür ki, həmin şəxs özü karantin qaydalarını pozaraq maska taxmayıb. Son məlumata görə artıq Daxili İşlər Nazirliyi tərəfindən həmin şəxs barəsində tədbir görülüb və o, ictimai yerdə maska taxmadığına görə 200 manat məbləğində cərimə olunub.